Ələkbər Məcidoğlu Kərimov 1913-cü ildə iyunun 26-sında qədim Qəbələ torpağında bəy nəsli olan Kərimbəyovlar nəslinin gözəl bir ailəsində anadan olub. Onun ulu babası isə Qəbələnin Həmzəlli kəndindəki məşhur Şıx baba nəslindəndir. Anası Zöhrənisə xanım Şəkxanovlar nəslindən olub. O, Çələbi xanın qohumlarından olub və Qəbələyə Kərimbəyovlar nəslinə gəlin gəlib. Ələkbər Kərimov Qəbələdə orta məktəbə gedib. O, 15 yaşında Nuxaya, indiki Şəkkə gedib. Orada 2 il texnikumda təhsil alıb. Sonra öz rayonuna qayıdıb. Sovet hökuməti hakimiyyətə gələndən sonra bəylərin əlindən torpaqlarını, mülklərini alarkən Kərimbəyovların, o cümlədən Ələkbər Kərimovun da ata-babasının torpaqlarını, bütün mülklərini əllərindən alırlar. Bu zaman gənc Ələkbər, necə deyərlər, yalnız ayaqqablarını geyinir və Bakıya təhsilini davam etdirməyə gəlir. Onun yeganə arzusu o idi ki, ona oxumağa imkan verisinlər. Bakıya gələndən sonra o, Kərimbəyov soyadını Kərimov soyadı ilə əvəz eləyir. 1931-34-cü illərdə Ələkbər Kərimov Azərbaycan Pedagoji İnstitutunun Fizika-Riyaziyyat Fakültəsində ali təhsil alır. 1939-1942-ci illərdə Bakıda müəllimləri təkmilləşdirmək institutunda fizika üzrə elmi işçi kimi çalışır. Ələkbər Kərimov ikinci ali təhsilini Azərbaycan Neft və Kimya İnstitutunda alır. O, 1943-1945-ci illərdə Bakıda 249 saylı zavodda sex rəisi vəzifəsində çalışıb. 1945-1950-ci illərdə Azərbaycan Dövlət Tibb İnstitutunun fizika kafedrasının asistenti, 1948-1951-ci illərdə isə Azərbaycan Elmlər Akademiyasının Fizika-Riyaziyyat İnstitutunun aspirantı kimi fəaliyyətini davam etdirən Ələkbər müəllim 1954-cü ildə namizədlik dissertasiyasını uğurla müdafiə edərək elmlər namizədi alimlik dərəcəsinə alır. Alim 1954-1964-cü illərdə SSRİ Elmlər Akademiyasının Mahaskala filialında Fizika Termodinamika Laboratoriyasının rəhbəri, 1966-cı ildən isə Bakıda YESMAN adına Energetika İnstitutunda Texnika Termodinamika Laboratoriyasının rəhbəri vəzifələrində çalışıb. Həmişə öz üzərində çalışan, elmin zirvəsinə can atan hörmətli alim Ələkbər Kərimov 1966-cı ildə doktorluq dissertasiyasını uğurla müdafiə edir və elmlər doktoru kimi yüksək elmi dərəcəni alır. Ona 1971-ci il may ayının 5-də Ali Attestasiya Komissiyasının qərarı ilə professor elmi adı verilir. Ələkbər Kərimov Azərbaycan Pedagoji İnstitutunun Fizika Fakültəsinin həm kafedra müdiri, həm də dekanı kimi çalışıb. O, həmişə tələbələri tərəfindən həddindən artıq sevilən bir müəllim olub. Gözəl insani keyfiyyətlərə malik, həqiqi alim və dəyərli şəxsiyyət olan Ələkbər müəllim haqqında tələbələri həmişə ağız dolusu danışır. Onu xoş xatirələrlə xatırlayırlar. Alimin tələbəsi Ələfsət İbrahimov yazır. Ələkbər Kərimov bizim fakültəmizin dekanı olub. Bu insan həm zahirən gözəl idi, həm də mənəviyyatca nur çələngi idi. Tələbələr onu ataları kimi sevirdilər. O qədər gözəl insan idi ki, onu vəsf etmək mümkün deyil. Sağlığında cənnəti qazanmışdı. O heç vaxt yadımdan çıxmır. Hər gün sübh namazından ya əvvəl, ya da sonra ruhuna Quran ayələri oxuyub hədiyə edirəm. Ruhunuz şad olsun, əzizimiz Ələkbər müəllim. Ələkbər Kərimov Azərbaycanda istilik fizikasının ilk mütəxəssislərindən biri olub. Bu sahədə tədqiqatlar aparıb, elmi əsərlər, dərsliklər yazıb. O, bir sıra yerli və beynəlxalq elmi konferanslarda çıxış eləyib. Alimin qızı Natella xanım deyir ki, İngiltərədən evimizə xeyli elm adamları gələr, günlərlə evimizdə qonaq olar,
atamla ilmi məsələləri müzakirə və həll edərdilər. Alimin tələbəsi Şəmsəddin İbadov deyir, Ələkbər müəllim çox gözəl insan idi. Tələbələrinin vəziyyəti ilə həmişə maraqlanırdı. 1976-1980-ci illərdə birinci kurs tələbələrinə yataqxanada yer almaq müşkül iş idi. Mənim isə çox ciddi ehtiyacım var idi. Qəbuluna gedib vəziyyəti danışdım. Bir saatdan sonra orderi verdilər. Məndən çox tələbə yoldaşlarım sevinirdilər. Biz onu çox sevirdik. Məkanı cənnət olsun. Alimin digər tələbəsi Rafiq İbişov deyir. Həm həqiqi alim, həm gözəl, nurani insan olmaq hər adama qismət olmur. Bizim Ələkbər müəllim məhz belə insanlardan idi. Məkanı cənnət olsun. Şeyda Bədəlova Ələkbərova deyir. Ələkbər müəllim mənə dərs deyib. Çox mədəni, savadlı müəllim, professor idi. 44 il keçsə də o hələ də yaddaşımdadır. Allah rəhmət eləsin. İllər keçməsinə baxmayaraq, bir müəllimi tələbələri belə gözəl, səmimi sözlərlə xatırlayırsa, o müəllim həqiqətən xoşbəxtdir. Ələkbər Kərimov tələbələrinin, onu tanıyanların qəlbində taxt qurmuş alimlərimizdəndir. Həm gözəl insan, həm dəyərli alim, həm də sevimli müəllim olan Ələkbər müəllimi, tələbələri onu tanıyanlar heç vaxt unutmayacaqlar. Sevimli alimimiz Ələkbər Kərimov, görkəmli fizik, riyaziyyatçı olmaqla yanaşı, təbiəti, gülləri, ağacları çox sevərdi. Bağçılıqla məşğul olmaq onun hobbisi idi. Bir vaxtlar Binəqədi rayonunda Karl Marx'ın heykəli var idi. Ələkbər müəllim də həmin heykələ yaxın bir həyətdə yaşayırdı. Təbiətə, güllərə vurğun olan alim işdən sonra öz sevimli hobbisi bağbanlıqla məşğul olurdu. Onun hətta bağbanlığa aid paltarları, hər cür ləvazimatları da var idi. Onun yaşadığı həyətdə 11B binasının qarşısındakı həyətdə öz əlinin zəhməti ilə güllər, ağaclar əkərək öz puluna skamyalar, uşaqlar üçün yelləncəklər alaraq oranı bir cənnət məkana, nümunəvi bir həyətə çevirməsi də faktdır. Bir gün həmin binanın yaxınlığında olan 102 saylı məktəbin direktoru həmin həyətdən keçərkən görür ki, Ələkbər müəllim həyətdə çalışır. O yaxınlaşıb Ələkbər müəllimdən soruşur ki, bu həyətin yaşıllıq işlərinə siz baxırsınızmı? Buranın bağbanı sizsinizmi? Öz zarafatları ilə sevilən Ələkbər müəllim də cavab verir ki, bəli, mənəm. O zaman həmin məktəbin direktoru deyir ki, xahiş edirəm gəlib bizim məktəbimizin həyətini də belə gözəlləşdirə bilərsinizmi? Sizə maaş da verəcəyik, Ələkbər Kərimov deyir. Əlbəttə gələrəm. Direktor məktəbə gedir və kollektivə deyir ki, yaxınlıqdakı həyətin bağbanı öz həyətlərini çox gözəl düzəldib. Mən də xahiş etmişəm, gəlib bizim həyətimizi də gözəlləşdirəcək. Müəllimlər soruşur ki, hansı binanın həyətini deyirsiniz? Direktor deyir ki, 11B binasını. Müəllimlər deyirlər, sizin bağban hesab etdiyiniz o adam məşhur alimimiz Ələkbər Kərimovdur. Alimliyi kimi hazır cavablığı, yumor hissi də Ələkbər müəllimi yaddaşlarda yaşadır. Bir vaxtlar Ələkbər müəllimin yaşadığı həmin 11B binasının üstünə o dünyasını dəyişəndən sonra onun barelyefi vurulmuşdu. Ələkbər Kərimovun hazır cavablığı, güclü yumor hissi haqqında daha bir əhvalat da belədir. Ələkbər müəllimin Qaz-21 Volga markalı bir maşın olub. Bir gün o maşınla mağazaya gedir və maşının qapısını bağlamağı unudaraq mağazaya girir. Qaydanda görür ki, maşını oğurlayıblar. Maşınsız halda evə qaydan Ələkbər müəllimdən oğlu Akif soruşur. Ata, maşın haradadır? Ələkbər müəllim zarafatla deyir. Yəs aparıb. Doğrudur. Maşın sonra tapılır və əsl sahibinə qaytarılır.
Alim hakkında olan bu güzel yadda kalan hatirelerin her ikisini onun sevimli nevesi Semaya Hanım bizimle paylaşıp. Semaya Hanım sevimli babasını belə hatırlayır. Ələkbər babam mənim topuş yanaqlarımı sıxaraq okkaş deyər və məni əzizləyərdi. O rəhmətə gedəndə mənim 3 yaşım var idi. Amma mən onunla bağlı bir çox şeyləri hatırlayıram. Hətta onu da hatırlayıram ki, babam xəstə yatanda onun yanına həkimlər gəlmişdi. Mən qapını tutub həkimləri içəri qoymaq istəmirdim. Ona görə ki, babama iğnə vurub onu ağrıtmasınlar. Hörmətli alimimiz Ələkbər Kərimov heç vaxt sağlamlığından şikayət etməməsinə, zərərli vərdişlərdən istifadə etməməsinə baxmayaraq 1982-ci il aprelin 20-sində 70 yaşında qara ciyər xərçəngindən vəfat etdi. Alim öz vəsiyyətinə əsasən çox sevdiyi doğma yurdunda, dağlar qoynundakı cənnət yurdu Qəbələdə dəfn olundu. Qəbələnin gözəl küçələrindən biri bugün böyük alimimiz Ələkbər Kərimovun adına daşıyır. Görkəmli alimimiz Ələkbər Kərimov xeyrxah insanlığı ilə onu tanıyanların qəlbində həmişə yaşayacaq. Alimin qızı, böyük sənətkarımız Flora Kərimova deyir. Ələkbər Kərimovun qapısı Qəbələdən gələn, ondan övladının təhsil məsələlərində kömək istəyən hər kəsin üzünə açıq olub. Neçə-neçə qohum qardaş onun evində yaşayıb, onun dəstəyi ilə təhsil alıb. O həmişə imkansız insanlara əlindən gələn köməyi edib. Onun evinə Qəbələdən yalnız qohumlar yox, yad insanlar da gələr, Ələkbər müəllimdən kömək istəyərdilər. O da heç vaxt köməyini onlardan əsirgəməzdi. Alimin qızı Natella xanım deyir, Ələkbər Kərimov müxtəlif məsul vəzifələrdə çalışmasına baxmayaraq heç vaxt Sovet İttifaqı Komünist Partiyasının üzvü olmayıb. Ona akademik adı verilməli idi, amma partiyanın üzvü olmadığına görə bu ad ona verilmədi. Görkəmli alimimiz dövlət mükafatı laureatı adına layiq görülüb. Alimin həyat yoldaşı Şuşalı qızı Səmaya xanım bəy nəslindən olub. Səfərovlar nəslindən olan bu ailənin Şuşada müxtəlif mülkləri, hətta özlərinə məxsus karvansaraları da olub. Səmaya xanım həkim cərrah olub. O, 2-ci Dünya müharibəsində həkim cərrah kimi iştirak eləyib, çoxlu yaralılara öz köməyini, yardımını göstərib. Səfərovlar nəslində yetişən gənclərin əksəriyyəti Səmaya xanım kimi həkimlik peşəsini üstün tutaraq həkim olublar. Artıq həmin nəsildə 4-cü nəsil həkimlər yetişir. Alimin 2 qızı, 1 oğlu olub. Böyük qızı Karife sənətkarımız Flora Kərimova tibb institutunu bitirib, bir müddət həkim işləyib. Amma incəsənətə olan həvəsi, sevgisi, həkimlik sənətinə olan sevgisini üstələyib. Flora xanım Azərbaycanda və Azərbaycandan çox-çox uzaqlarda tanınan və sevilən, çox yüksək səs diapazonuna malik olan məşhur mühəndimizdir. Alimin 2-ci qızı Natella xanım Azərbaycan Dövlət Universitetinin kimya fakültəsini bitirib. Amma ailəsinə, övladlarına qayğı göstərməyi daha üstün tutduğu üçün heç yerdə çalışmayıb. Alimin oğlu Akif müəllim Azərbaycan Milli Elmlər Akademiyasında Eldar Salayevlə, sonra isə Kosmik Tədqiqatlar İnstitutunda Tofiq İsmailovla birgə çalışıb. Daha sonra isə kommersiya işləri ilə məşğul olub. O, 2021-ci ildə vəfat edib. Alimin 7 nəvəsi, 9 nəticəsi, 4 kötücəsi var. Natella xanımın böyük nəvəsi 32 yaşlı idmançı Ələkbər babasının adını şərəflə daşıyır. Gözəl şəxsiyyət, sadə insan, sevimli ata, əsl ziyalı, istəkli müəllim, mədəniyyəti, xeyrxahlığı ilə
çoxlarına nümunə olan Ələkbər Kərimovun əziz xatirəsi həmişə onu tanıyanların qəlbində yaşayacaq. Bu verilişin ərsəyə gəlməsində öz xatirələri ilə dəstəyini əsirgəməyən Cəmilə xanıma, Rasimə xanıma, alimin övladlarına, nəvələrinə dərin təşəkkürümüzü bildiririk.